Bir daha salamlayıram. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirindən ASTV xəbərin saat 16 olan buraxılışını təqdim edirik. Studiyada Alidə Fərhad qızı da əvvəlcə anonslara nəzər salacaq. Azərbaycan ordusunun mövqeləri bir neçə istiqamətdə yenə atəşə tutuldu. Dağlıq Qarabağ ərazisi ifadəsinin işlənməsi yol verilməzdir. Müdafiə Nazirliyindən növbəti çağırır. Ermənistanda yuxarılar sərhəd keçid məntəqəsində problemlə üzləşən sürücülər etiraz aksiyası keçirdi. Avropa İttifaqı Rusiyanın dondurulmuş aktivlərini müsadirə etməyi planlaşdırır. İndi isə təfərrüatı ilə Azərbaycan Prezidenti İlham Əliyevin, Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişelin və Ermənistanın Başnaziri Nikol Paşinyanın iştirakı ilə dekabrın 7-sində keçirilməsi planlaşdırılan Brüssel görüşü baş tutmayacaq. Prezident İlham Əliyevin bu görüşdən imtina etməsi dövlət başçısının prinsipial mövqeyi Nikol Paşinyanın isə Fransanın diktəsi ilə idarə olunduğunu bir daha təsdiqlədi. Əməkdaşımız Südabə Cahangirlinin sujeti var, izləyək. Paşinyan görüşə bir şərtlə razılıq verib ki, Prezident Macron da orada iştirak etsin. Təbii, bu da o deməkdir ki, Praqadan sonra baş verənlər səbəbindən o görüş olmayacaq. Ermənistanın başnaziri Nikol Paşinyanın dekabrın 7-sində Brüsseldə keçirilməsi planlaşdırılan görüşə Fransa prezidenti Emmanuel Macronun da qatılmasını istəməsi göstərdi ki, rəsmi İrəvan Parisin diktəsi ilə idarə olunur. Macrondan asılı vəziyyətdə olan Paşinyan bu görüşə gəlməyə qorxduğunu rəsmən elan edib. Çünki 10 noyabr 2020-ci il bəyanatının əsas şərtlərini, məsələn, qanunsuz silahlı birləşmələrin Qarabağdan çıxarılması və Zəngəzur dəhlizinin açılması tələbini yerinə yetirməyən Paşinyan nə ilə üzləşəcəyini yaxşı bilir və ona görə də Macronu yardıma çağırır. Ermənistanın baş nazirinin bu qərarını sülh prosesini pozmaq cəhdi hesab edirəm. Çünki onlar təsəvvür edə bilərdilər ki, biz buna qarşı olacaq. Çünki sülh prosesi sülh sazişinin imzalanmasına gətirib çıxaracaq və onlar etiraf etməli olacaqlar ki, Qarabağla bağlı heç nə yoxdur və istər Moskvada, istər Soçidə və ya Brüsseldə qəbul edilən bütün sənədlərdə Qarabağa istinad edilmir. Məsələnin digər tərəfinə baxsaq, Brüssel görüşündə Macronun özünün də maraq və məqsədi var. Çünki 30 illik vasitəçi kimi regionda münaqişəni uzadan Fransa bölgəyə sülh və təhlükəsizliyin gəlməsini istəmir. Fransanın son zamanlar açıq şəkildə Ermənistanı dəstəkləməsi, Macronun Azərbaycana qarşı qərəzli bəyanatları bunu bir daha dəstəkləyir. Fransa, Azərbaycan və Ermənistan arasında sülh danışıqlarında iştirak edə bilməz. Onları bu formatdan kənarlaşdıran biz yox. Özləri oldu. Çünki nə Rusiya, nə Amerika, keçmiş Minsk qrupunun hansısa həmsədri heç vaxt rəsmən, yəni müharibədən sonraki dövrdə tərəf tutmayıb. Yalnız Fransa tutub. Ermənistanın başnaziri bu addımı ilə Avropa Birliyini də nüfuzdan salmağa çalışır. Amma Paşinyan və Macron unudur ki, hazırki geosiyasi vəziyyətdə Azərbaycan ciddi üstünlüklərə sahibdir. Ermənistan isə Kollektiv Təhlükəsizliyi Müqaviləsi Təşkilatının İrəvan toplantısından sonra tamamilə iflasa uğrayıb. Bundan qabaq ümidini Frankofoniya Təşkilatına bağlamışdı ki, orada da acı məqlubiyyəti ilə biabır oldu. Son zamanlar ardıcıl uğursuzluqlar yaşayan Paşinyanın qan tökmək həvəsi dəstəklənmir və o nəhayət anlamalıdır ki, Ermənistanın Qarabağla bağlı yaratdığı illüziyalar keçmişdə qalıb. Biz heç bir ölkə ilə, heç bir beynəlxalq qurumla Qarabağdan danışmaq fikrində deyilik. Qarabağ münaqişəsi həll olunub, bu bizim ərazimizdir, hamı tərəfindən tanınır və bizim daxili işimizdir. Südabə Cahangirli, Rauf Məmmədov, ASTV Xəbər. Azərbaycan ordusunun mövqeləri bir neçə istiqamətdən yenə atəşə tutulub. Ötən gün saat 18:25-dən bugün saat 00:45-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun aşağı Şorca, Görüs rayonunun Xəzinəvar və Burun yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərdən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yellicə, Laçın rayonunun Hacılar yaşayış məntəqələri və Qaragöl istiqamətlərində yerləşən mövqelərdən müxtəlif çaplı atıcı silahlardan, fasilələrdən atəş açıb. Bundan başqa ötən gün saat 18:10-da Rusiya sülh məramlarının müvəqqəti
hakimiyyəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Ağdam rayonu istiqamətində yerləşən mövqeləri də müxtəlif çaplı atıcı silahlardan atəşə tutulub. Bölmələrimiz adekvat cavab tədbirləri görüb, məlumatı Müdafiə Nazirliyi açıqlayıb. Müdafiə Nazirliyi Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlarına bir daha çağırış eləyib. Nazirliyin açıqlamasında diqqətə çatdırılıb ki, Rusiya Federasiyasının sülh məramlı kontingentinin müraciətlərə etinasız yanaşması təəssüf doğurur. Azərbaycan ərazisindəki yaşayış məntəqələrimizin adlarının uydurma erməni toponimləri ilə qeyd olunması, o cümlədən Dağlıq Qarabağ ərazisi ifadəsinin işlənməsi yol verilməzdir. Rusiya Federasiyasının sülh məramlı kontingenti rəsmi məlumatlarında yanlış ifadələrdən istifadə etməməyə çağırılıb. Bundan başqa Azərbaycanın adının da paylaşdıqları xəritədə düzgün qeyd olunması tələb edilib. Bir daha xatırladılıb ki, Rusiya Federasiyasının Müdafiə Nazirliyinin rəsmi internet səhifəsindəki sülh məramlı kontingentin 29 noyabr tarixli rəsmi məlumatında Dağlıq Qarabağ ərazisi kimi qeyd olunan ərazi Qarabağ iqtisadi rayonudur. Mardakert və Martuni kimi adlandırılan Azərbaycan yaşayış məntəqələrinin rəsmi adları isə müvafiq olaraq Ağdərə və Xocavənddir. Müdafiə Nazirliyinin açıqlamasında o da bildirilib ki, sülh məramlı kontingentin həmin məlumatda qeyd etdiyi ki, Azərbaycan ordusunun bölmələri tərəfindən Şuşa istiqamətinə atəş açılması və nəticədə 2 nəfərin yaralanması barədə xəbərin də heç bir real əsası yoxdur. Tamamilə yalandır. Müdafiə Nazirliyi bu məlumatı qəti surətdə təkzib eləyib. Sosial şəbəkələrdə növbəti dəfə ermənilərin azərbaycanlılara məxsus qəbirləri dağıtdıqlarını əks etdirən görüntülər yayılıb. Paylaşılan videonun Qarabağda çəkildiyi ehtimal olunur. Videoda hərbi geyimdə olan ermənilərin azərbaycanlılara məxsus qəbirləri təhqir etmələri, başlıqlarını sındırmaları və qəbirlərin üstündə gəzmələri əks olunub. Dəfələrlə təkrarlanan oxşar vandallıq aktları Azərbaycan xalqına, onun mənəvi dəyərlərinə qarşı törədilən cinayətlərin davamıdır. Qəbirlərin, məzarlıqların dağıdılması həm Azərbaycan qanunvericiliyi, həm beynəlxalq hüquqla ən ağır cinayətlərdən hesab olunur. Belə adımlar Azərbaycan xalqının irsinin yer üzündən silinməsi məqsədi daşıyan vandal hərəkətdir. Buna yol verənlər beynəlxalq hüquqla məsuliyyətə cəlb olunmalıdır. Bugün Dövlət Sərhəd Xidmətinin hərbi helikopterinin Xızı rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğramasından düz bir il ötür. Hərbi helikopteri ötən il noyabrın 30-da saat 10:40 radələrində Qaraheybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayıb. Qəza nəticəsində 14 nəfər həlak olub, daha 2 nəfər isə yaralanıb. Faktla bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayətçi başlanıb və cinayət işinin istintaqı Baş Prokuror tərəfindən xüsusi nəzarətə götürülüb. Gender bərabərliyi sahəsində müxtəlif məlumatları özündə əks etdirən Gender Azərbaycan kom portalının təqdimatı olub. Portalda gender bərabərliyi sahəsində qanunvericilik, maarifləndirmə, institusional mexanizmlər, araşdırmalar və digər məlumatlar yerləşdirilib. Məqsəd bu sahəyə məsul şəxslər arasında koordinasiyanı və operativliyi gücləndirməklə onların şəbəkələşməsini təmin etmək, eləcə də bu sahədə fəaliyyəti daha şəffaf prinsiplərlə həyata keçirməkdir. Portal Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi Almanya Beynəlxalq Əməkdaşlıq Cəmiyyətinin birgə təşkilatçılığı ilə yaradılıb. Belə bir portal ümumiyyətlə gender məsələləri sahəsində Azərbaycan dövlətinin siyasəti, bu istiqamətdə bugünə qədər görülmüş işlər, qanunverici baza və onun mexanizmləri barədə məlumatları, o cümlədən bu prosesə cəlb olunmuş dövlət qurumlarının nümayəndələrinin iştirakı ilə müxtəlif səpkili forumların təşkilini, məlumatların yerləşdirilməsini, təhlillərin, hesabatların bura cəmləşməsini, bir də məlumat mübadiləsi və şəffaflığın təmin olunması ilə müşayiət olunacaq bir fəaliyyətdir. Urmiya gölünün 95% quruyub və ciddi ekoloji siyasi təhlükə mənbəyidir. Məqsəd gölün ətrafında yaşayan, əksəriyyəti azərbaycanlı olan 14 milyon insanın ərazidən köçürülməsidir. Bu fikirlər Bakıda keçirilən Urmiya gölünün Haraya adlı dərbi masada bildirilib. Tədbirdə Güney Azərbaycanda baş verən ekoloji, etnik və mədəni diskriminasiyaya dair müzakirələr aparılıb. Hazırda Fransada yaşayan azərbaycanlı tədqiqatçı Jailə Təbrizli, Güney Azərbaycan Demokratik Türk Birliyi Təşkilatının sədri Əjdər Tağzadə və digərləri Cənubi Azərbaycanda yaşayan azərbaycanlıların sosial-iqtisadi problemlərindən danışıb, hüquqlarının ciddi şəkildə pozulduğunu bildiriblər. Uşaqların ana dilində təhsil ala bilmədiyi isə xüsusilə qeyd edilib. Həmçinin bildirilir ki, İranda Azərbaycan türklərinin tarixi təhrif edilib. Tədbir daha sonra sual-cavab şəklində davam etdirilib.
Gürcüstanın Rusiya yuxarı Lars sərhəd keçid məntəqəsində gərgin vəziyyət bir aydan çoxdur ki, davam edir. Sərhəd keçid məntəqəsində erməni sürücülər etiraz aksiyası keçiriblər. Gürcüstanı Rusiya ilə quru yolla birləşdirən bu ərazidə yük avtomobillərinin tıxacının uzunluğu 180 kilometrdən çoxdur. Erməni sürücülər çıxılmaz vəziyyətdə qaldıqlarını, problemləri ilə maraqlananın olmadıqlarını bildirirlər. Gürcüstanın İrəvandakı səfiri deyib ki, Ermənistan problemi Gürcüstanla yox, Rusiya ilə aydınlaşdırmalıdır. Sərhəd keçid məntəqələrindən əvvəllər 250 avtomobil keçirdisə, indi isə bu rəqəm 30-dur. Qeyd eləyək ki, hər il erməni fermerlər kənd təsərrüfatı məhsullarının 80%-dən çoxunu məhz Rusiya bazarlarına çıxardırdılar. Avropa İttifaqı Rusiyanın dondurulmuş aktivlərini müsadə etməyə planlaşdırır. Bu barədə Avropa Komissiyasının prezidenti Ursula von der Leyen məlumat verib. Lakin onun müharibədə Ukraynanın canlı qüvvə etkisi ilə səsləndirdiyi rəqəm rəsmi Kiyevin etirazına səbəb olub. Avropa Komissiyası Rusiyanın dondurulmuş aktivlərinin müsadə edilməsi planını təklif edib. Biz Rusiya Mərkəzi Bankının 300 milyard avro ehtiyatını blokladıq və Rus oliqarxlarının 19 milyard avro pulunu dondurduq, deyə Avropa Komissiyasının prezidenti Ursula von der Leyen bildirib. Onun sözlərinə görə, yaxın gələcəkdə Avropa İttifaqı və onun tərəfdaşları bu vəsaitlərin idarə edilməsini və investisiyasını öz üzərinə götürə bilər. Əldə edilən vəsait ölkəyə dəyən zərərin ödənilməsi üçün Ukraynaya göndəriləcək. Bunu mümkün etmək üçün biz tərəfdaşlarımızla beynəlxalq müqavilə üzərində işləyəcəyik və birlikdə bunun üçün qanuni yollar tapa bilərik. Von der Leyen belə deyib. Avropa Komissiyasının hesablamalarına görə Rusiyanın təcavüzündən Ukraynaya dəyən zərər artıq 600 milyard avroya yaxındır. Von der Leyen həmçinin qeyd edib ki, Avropa İttifaqı Rusiyanın hərbi cinayətlərinin araşdırılması və günahkarların cəzalandırılması üçün Birləşmiş Millətlər Təşkilatının dəstəyi ilə ixtisaslaşmış məhkəmənin yaradılmasını təklif edir. Russia's invasion of Ukraine has brought death. Rusiyanın Ukraynaya hücumu ölüm, dağıntı və saysız hesabsız istirablar gətirdi. Buçadakı dəhşətləri hamımız xatırlayırıq. Bugünə qədər 20 mindən çox mülki vətəndaşın və 100 mindən çox Ukrayna hərbçisinin həlak olduğu ehtimal edilir. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Avropa Komissiyasının prezidenti Ursula von der Leyen'in Ukraynanın geniş miqyaslı müharibədə itkilərinin 100 min nəfər olması barədə məlumatını şərh edib. İtkilərlə bağlı rəqəmlər xidməti məlumatdır və açıqlamanın məhdudlaşdırılması başlığı altındadır. Lakin bu, Rusiya Federasiyasının məsuliyyətə cəlb edilməsinə imkan verərsə, o zaman Ukraynaya təcavüzkər ölkənin qanuni şəkildə cəzalandırılması üçün hərəkətləri dəstəkləyəcək, deyə baş qərargahdan bildirilir. Bu bəyanatdan sonra Avropa İttifaqının yazılı açıqlamasından Ursula von der Leyen'in Ukraynanın itkiləri ilə bağlı səsləndirdiyi fikirlər çıxarılıb. Bu arada Ukraynanın Təhlükəsizlik Xidməti Ukrayna Pravoslav Kilsəsinin Mukachevo Yeparxiyasının Kiril və Mifodiy Manastırında axtarışlar aparır. Ukrayna Təhlükəsizlik rəsmilərinin sözlərinə görə kilsə xidmətçilərinin Radanın keçmiş üzvü, payızda əsir mübadiləsi çərçivəsində Rusiyaya təhvil verilmiş Viktor Medvedçukla dostluq əlaqələri olub. Xatırladaq ki, Ukrayna Təhlükəsizlik Xidməti bir müddət əvvəl Kiyev Peçora Manastırı və bir neçə kilisədə də reydlər keçirmişdi. Axtarışlar zamanı Rus dünyasının ideyalarını təbliğ edən ədəbiyyat tapılmışdı. Xavər Əliyeva, Rauf Məmmədov, ASTV Xəbər. Rusiya-Ukrayna müharibəsi davam edir. Son sutka ərzində Rusiya ordusu Donetsk vilayətində yaşayış məntəqələrini yenidən raket atəşinə tutub. Nəticədə 5 nəfər həlak olub, 15 nəfər isə yaralanıb. Rusiya qoşunları Xarkov və Slavyanskdakı yaşayış məntəqələrində də mülki hədəflərə 2 raket zərbəsi endirib. Həmçinin Ukrayna silahlı qüvvələrinin mövqelərinə 47 hava zərbəsi və reaktiv yayılım atəşi sistemindən 35 hücum təşkil edilib. Ukrayna aviasiyası isə Rusiya qoşunlarının şəxsi heyətinin silahların və hərbi texnikanın cəmləşdiyi ərazilərə 15, zenit raket komplekslərinin mövqelərinə isə 2 zərbə indirib. Baş qərargahın məlumatına görə Ukrayna hərbçiləri Rusiya məxsus Arlan 10 tipli 3 pilotsuz uçuş aparatını, artilleriya sistemini və daha bir mühüm obyekti vurublar.